Özündən yaşca böyük insanlarla tez-tez şahmat oynamalı olursan. Bəli, yəni şahmatda yəni yaş yoxdur. Yəni. Yaxşı, onda başqa cür soruşum. Məsələn, qohumlar var ki, deyir ki, gəl sən şahmat oyna, mən də bacarıram, oynayaq və sən bilə-bilə onlara uduzduğun olurmu ki, məsələn, qohumdur şey. Xeyr. Yox. Yəni bilə-bilə sən uduzmağı mənə heç şans xoşlamıram. Qoymursan. Başa düşdüyün kimi söhbət eləyə-eləyə özümüz üçün deyə-deyə gülə-gülə oynaya bilərik. Və bu arada mənim şahmat yəni masamın əyilmədiyindən də başa düşürsən ki, çox sərt oyunçuyam. Odur ki, hazır ol. İcazə versənsə ağlarla başlayayım da. Hansı hallarda yeri gəlmişən qaralar başlayır? Var belə bir şey? Xeyr. Heç bir halda. Okey, oynayırıq. Belə oynayayım yoxsa yəni gözü bağlı belə? Yox, belə oynayaq. Mən də gözü bağlı oynayaram, amma bunu səndən yaxşı edə bilməyəcəm deyə ona görə açıq oynamağımızı istəyirəm. O belə. Yəni sən vacib partiyalardan öncə hər hansı bir həyəcan falan yaşayırsanmı? Yəni ya çox yox yəni çünki artıq yəni öyrəşmişik. Ona görə. Başa düşürəm. Şəxsi münasibətlərdə necədir? Yəni misal üçün tutaq ki, sən qızlarla münasibətdə ağlarla oynayırsan yoxsa qaralarla? Yəni birinci sən xanımlara yaxınlaşırsan yoxsa onlar? Yəni yarışda yəni biz onu yəni özümüz seçmirik. Misal üçün mən sənin xoşuna gələn qızlardan yəni danışam ki, sən hələ çox bu məsələlərə deyəsən girmirsən. Başa düşürəm. Yaxşı. Biraz da bu gedişlərdə də belə lap ədalı oynamağın da bir öz havası var. Aa, bu arada şeydir. İndi nə tövsiyə edərdin mənim? Məsələn, şu iki fiqurum birdən risk altındadır. Başımı qatdın söhbətə, mən bilmədim. Yəni bir dənə geçiriz. Bircə gedişim var. Aa, mən götürə bilərəm də, doğrudan da sən de mən. Amma dərhal da sən hücuma yenidən keçirsən və mən geri çəkilməyi seçirəm. Ya bu qədər sürətli də oynamayaq, çünki tutaq ki, belə bir şey. Allah. Ha, yeri gəlmişəm, mənim yadımdan çıxdı sənə deyim. Bu günləri bizdə zalda, fikir verirsənsə, üçüncü sırada, üçüncü yerdə bir nəfər oturub, səni salamlamaq üçün və xüsusi təbrik etmək üçün bu günləri bizimlədir. Məndən başqa kimlə bir masa arxasında oynamaq istəyərdin? Fiqurumu zəhmət olmasa qoya Gördün bilərsiniz. onu. Sualıma qayıdıram. Məndən başqa kimlə üzbəüz oynamaq istəyərdin, amma hələ oynamamısan? Yoxsa belə bir şəxs yoxdur? Magnusdan düşmüsən? Xeyr, təbii ki, ondan, yəni, onlarla oynamaq istəyərəm. Şəhriyan oynamısan yəqin? Bəli, mənim üçün təbii ki, böyük təcrübə olar. Səni başa düşürəm. Mat! Ay, yox, mat yox, hələ sadəcə. Mən sənə heç-heçə təklif eləmək istəyirəm indidən, amma yenə də özün bilərsən. Yəni ki, fikir geçsin. Ən dəhşətlisi odur ki, yəni sən mənim gediş etməli olduğumu unutmursan. Mən də belə eləmək istəyirəm. Burada eləmək olur onu. Yaxşı olar ki, birinci şahla edəsiniz. Necə? Şahla. Ha, şahla etməliyəm bunu. Yəni birinci şahı gətirin sonra. Ha, başa düşdüm. Ha, birinci şahı, sonra isə bu. Üzr istəyirəm. Yəni mən də çox yaxşı oynamıram. Bax, yeri gəlmişkən fiqurları əgər biz dərs fənləri ilə müqayisə etsək, hansı fən sənin üçün şahdır? Misal üçün məktəbdə keçdiyin fənlərdən hansı əhəmiyyətinə görə? Riyaziyyat. Riyaziyyat. Vəzir? Vəzir. Çətin dedim ya, ikinci önəmli fənni. Gəl onda piyadadan danışaq. Ən az maraqlandığın deyim ya, bilmirəm necə. Hə? Yəni, ən az maraqlandığım da sadəcə olaraq o. Daha sonra vəzirə də, yəni, ən əsas fiqurlardan birinə də çevrilə bilər. Ona görə demək biraz çətindir. Düzdür. Mənim gedişim idi. Və maraqlı cavab idi. Səndə var belə şey ki, rəqibini özündən çıxarmaq üçün nəsə edirsən? Xeyr.
Sən bunu hiss eləmirsən, amma edirsən. Artıq mən atımı aparırsan və iki fiqurla bura iddialısan deyə mən onu qaçırmağı düşünürəm. Yox, yox. Heç-heçən yenə təklif edirəm sənə. Düşünürəm biraz. O belə bir şey. Çox ciddi aldım bu oyunu. Yəni mən düşünürəm ki, burada dayana bilərik, yox? Çox sağ ol oyuna görə. Minnətdaram sənə. Bir daha